Sıradakı xəbərimiz isə daha çox Lənkəran sakinlərinin diqqətini çəkəcək. Belə ki, Lənkəranda axşamlar daha dəqiq desə saat 11-dən sonra işıqlar söndürülür və mərkəzi küçələrdə göz gözü görmür. Belə qaranlıq mənzərə hal-hazırda görürük. Sakinlər deyir ki, küçələrin qaranlıq olması bir sıra bədbəxt hadisələrin baş verməsinə gətirib çıxarır. Nə qədər qəribə görünsə də, Lənkəran şəhərində küçə işıqları hava qaralmamış yandırılır, gecə saatlarında isə söndürülür. Bu problem özünü Lənkəranda avtomobillərin ən çox hərəkət etdiyi magistrallardan olan Şəhidlər Xiyabanı küçəsində daha çox göstərir. Sakinlər deyir ki, saat 6-7 arası küçə işıqları bir tərəfli qaydada yandırılır, saat 11-dən sonra isə yolda göz gözü görmür. Bu səbəbdən də qəzalar da baş verir. Hadisələr baş verir. Maşınlar əziyyət çəkir keçməyə, cəmat, məhəllədir, o tərəf, bu tərəfə keçməyə əziyyət olur. Yəni, bunu nəyə söndürəcəm? Bu əziyyət çəkilib qoyulub, qoy yansın. 3 saat, 4 saat, 12 yarısını söndürəcəklər, füsur, getdi. Hava qaraldı, yandırırlar, 2 saat keçir, 10, 11-in yarısı, heç 11-i keçmirdim onlar üçün. 11-dən sonra bu ışıqları söndürürlər, qaranlıq olur. Şoferlər üçün də çox çətindir. Şoferlər yazıqlar da sürürlər. Bu oyunlarda bir qonşumuz da hadisə oldu. Məsələn, uşağı maşın vurdu bir yolda. Işıq qaranlıqdır da, qardaş. Yəni, bu ışıqlıq olsa, şoferlər üçün də yaxşı olar. Bitsin də rahat olar. Bu şotikdən haçar da vırıblar. Saat 6-da gəlib yandırırlar. 10-11 ardələrində söndürürlər. Şoferlər əziyyət çəkirlər. Qaranlıq olur. Hadisələr törənilir. Uşağı və oyunlarda da bir uşağı maşın vurdu, rəhmətə yetdi. Bundan başqa, Lənkəran avtovağzalından şəhərə gedən yolda isə işıqlar bir tərəfli qaydada söndürülür. Məsələ ilə bağlı Lənkəran Şəhər İşıqlandırma Müəssisəsinin rəisi Sehran Şərifov ATV Xəbər açıqlamasında bildirdi ki, saat 12-dən sonra şəhərdə işıqların söndürülməsinin səbəbi nəzərdə tutulan 4 saatlıq limitlə bağlıdır. Küçələrdə işıqların bir tərəfli qaydada yanması isə nasazlıqla əlaqədardır və problem aradan qaldırılacaq. Sehran Şərifov şəhərin tam işıqlandırılması məqsədi ilə layihə hazırlandığını, ilin ortasına qədər bu problemin həll ediləcəyinə vəd etdi. Mövzuya qayıdacağıq. Zaur İsmayılov, Əhməd Məmmədov, ATV Xəbər.